Araşdırmacı jurnalist Cavanşir Həsənli öz Facebook profilində baş nazirin müavini Yaqub Eyyubovun Kanadadakı klinikalarının şəkillərini yayıb. Dəyəri milyonlarla ölçülən bu klinikaları oğlu Orxan Eyyubovun idarə etdiyi bildirilir. Xatırladaq ki, Orxan Eyyubovun Azərbaycan landramatında adı hallanıb. Böyük pulların məhz onun vasitəsilə yuyulması faktlarla sübut olunmuşdu. Ölkədə və dünyada baş verən əsas xəbərləri Azadlıqdan alın. Bunun üçün Azadlığın Facebook, YouTube, Instagram səhifələrinə abunə olmağı unutmayın.